Bugün Qubadlı rayonunun işğal günündən 26 il ötür. Bu münasibətlə Azərbaycanın müxtəlif bölgələrində anım tədbirləri keçirilib. Lakin Şirvan şəhərində Qubadlının 26-cı il dönümü nəinki yad olunub, hətta Şirvanda bugün konsert proqramı da təşkil olunub. Sosial şəbəkələrdə paylaşılan həmin görüntüləri təqdim edirik. Təşkilatçılıq və konsert proqramı sona yetdi. Yay sezonu əlbəttə bağlanır. Bununla da artıq yay sezonumuza